2012-ci il dekabrın 9-da İtaliyanın paytaxtı Romada keçirilmiş Avropa Olimpiya Komitələrinin baş assambleyasında Avropadakı Milli Olimpiya Komitələrinin səs çoxluğu ilə Avropa oyunlarının keçirilməsi barədə qərar qəbul edilib. Avropa Olimpiya Komitəsinin baş assambleyasında birinci Avropa oyunlarına ev sahibliyi etmək şərəfi Bakıya verilib. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 1-ci Avropa oyunlarını yüksək səviyyədə keçirmək üçün Təşkilat Komitəsi yaradılıb. Komitəyə Azərbaycanın 1-ci xanımı, Azərbaycan Respublikası Milli Olimpiya Komitəsinin İcraiyyə Komitəsinin üzvü, UNESCO-nın xoşməramlı səfiri Mehriban Əliyeva sədrliyi edir. Yarışların uğurla keçirilməsini təmin etmək məqsədi ilə Təşkilat Komitəsinin nəzdində bu sahədə böyük təcrübələri olan peşəkar mütəxəssislərdən ibarət Bakı Avropa oyunlarının əməliyyat komitəsi də yaradılıb. Əməliyyat komitəsi ilə Nəqliyyat Nazirliyi arasında müzakirələri, məsələlərin həllini Nazirliyin əlaqələndirmə qrupu təmin edir. Son dərəcə maraqlı, qədim tarixi və zəngin mədəni dəyərləri olan Azərbaycanın Avropanın həyatında baş verəcək ilk belə hadisəyə ev sahibliyi etməsi təbii ki, həm də ölkəmizin idman sahəsində son illərdə qazandığı uğurlardan qaynaqlanır. Son illərdə Azərbaycanda nəqliyyat infrastrukturunun müasirləşdirilməsi istiqamətində çox mühüm tədbirlər reallaşdırılır. Onların arasında paytaxtda və regionlarda inşa olunan çoxsaylı yol ötürücüləri, körpülər, tunellər, yeraltı və yerüstü piyada keçidlərini göstərmək olar. Mühüm məqam isə ondan ibarətdir ki, Bakıda ilk Avropa oyunlarının başlamasına az vaxt qalmasına baxmayaraq, paytaxtın mərkəzi küçə və xiyabanlarında abadlıq işləri aparılıb və bu proses indi də davam etdirilir. İdman obyektlərinə aparan yolların yenidən qurulması da xüsusi əhəmiyyət daşıyır. Bu məqsədlə, Azərbaycanda avtomobil yolları şəbəkəsinin yeniləşməsinə və inkişafına dair 2006-2015-ci illər üzrə dövlət proqramına uyğun olaraq xeyli iş görülür. Birinci Avropa oyunlarının 2015-ci ildə Bakı şəhərində keçirilməsi ilə bağlı nəqliyyat yol kompleksi üzrə məsələlərin həlli üçün Nəqliyyat Naziri Ziyan Məmmədovun 8 iyul 2013-cü il tarixli əmri ilə tədbirlər planı təsdiq edilib. Tədbirlər planının avtomobil yolları ilə əlaqədar hissəsindəki işlərin icrası ilə bağlı Nəqliyyat Nazirliyi, Azər Yol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən 1-ci Avropa oyunlarında müəyyən edilmiş marşrut üzrə əsas yol şəbəkəsinin yaxşılaşdırılması istiqamətində kompleks tədbirlər həyata keçirilir. Nəqliyyat Nazirliyi, Azər Yol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən Avropa oyunlarının açılış və bağlanış tədbirlərinin keçiriləcəyi Olimpiya stadionu ətrafında ümumi uzunluğu 14,781 kilometr 4-6 zolaqlı yeni yollar salınıb. Prezident İlham Əliyev 19 may 2015-ci ildə Bakı Olimpiya stadionu ətrafında inşa olunan yol nəqliyyat infrastrukturunun açılışında iştirak edib. Atletlər və media kəndlərindən Olimpiya stadionuna birbaşa çıxışı təmin etmək üçün Ziya Bünyadov prospektinin alt hissəsindən keçməklə avtomobil tuneli inşa edilib. Ümumi uzunluğu 294 metr, eni 32,4 metr olan tunelin açıq hissəsi 236 metr, qapalı hissəsi isə 58 metrdir. Tunelin davamı olaraq 5 aşırımdan ibarət 2 avtomobil körpüsü də inşa edilib. Hər birinin hərəkət hissəsinin eni 16,2 metr olan körpülərdən birinin uzunluğu 205 metr, digərinin isə uzunluğu 167 metrdir. Avtomobillər üçün nəzərdə tutulan tunel və körpülərə paralel olaraq ərazidə uzunluğu 900 metrə, eni 30 metrə yaxın olan piyada yolu inşa edilir. Yol üzərində piyada tuneli və 115 metr uzunluğunda kompleksə daxil olan 3-cü körpü də tikilib. Tunelin davamı olaraq 140 metr uzunluğunda, 30 metr enində piyada körpüsü də inşa edilir. Qeyd edək ki, körpüdə 44 metr uzunluğunda istinad divarlarda inşa edilir.
Ərazidə inşa edilən ikinci avtomobil tuneli ilə atletlər və media kəndindən Olimpiya stadionunun arxa hissəsinə Böyük Şor gölünün sahili ilə salınmış bulvara doğru çıxmaq mümkündür. Ümumi uzunluğu 509 metr, eni isə 32,4 metr olan tunelin açıq hissəsi 455 metr, qapalı hissəsi 54 metrdir. Bundan başqa Bakı Olimpiya stadionunda 3100 yerlik avtomobil parkı, media kəndində nəqliyyat terminalı, atletlər kəndinin yaxınlığında avtobus meydançası, o cümlədən Avropa oyunları parkı da inşa edilib. Bakı Avropa oyunları zamanı yarışların keçiriləcəyi daha bir məkan Milli Gimnastik Arenasıdır. Bu üzdən Nəqliyyat Nazirliyi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən Milli Gimnastik Arenasına giriş-çıxış yolları da hazır vəziyyətə gətirilir. Fəxri qonaqların İdmançıların və tamaşaçıların qarşılanması üçün ən çox istifadə ediləcək Heydər Əliyev prospektinin Heydər Əliyev mərkəzindən Böyük Şor yol qovşağına dəyə olan hissəsi əsas və yan yollarda daxil olmaqla tam yeni və müasir görkəmdə təmir edilib və sürücülərin ixtiyarına verilib. Heydər Əliyev prospektinin 6,4 kilometrlik hissəsi əsaslı təmir edilib. 307,2000 kvadrat metr sahəyə asfalt beton döşənib. Ayrıca zolaqlarda və yol kənarlarında səki daşları dəyişdirilib, zolaqlarda və səkilərdə 11,000 kvadrat metr sahəyə bəzək daşları düzülüb. Prospektdə yerləşən Bağırov körpüsü və tunellərdə yeni işıqlandırma sistemləri qurulub. Yerüstü piyada keçidinin üzlüyü tam olaraq yenilənib. Piyadaların rahat şəkildə hərəkəti üçün eskalatorların istiqaməti dəyişdirilib. Beynəlxalq yayın mərkəzi kimi istifadə olunacaq Bakı Ekspo mərkəzinə Heydər Əliyev prospekti boyunca Böyük Şor yol qovşağından gedən yol və mərkəzə giriş-çıxış yolları da tam hazır vəziyyətə gətirilib. İdman obyektlərini əlaqələndirən əsas marşrut kimi müəyyən edilmiş Ziya Bünyadov prospektinin yenidən qurulması işlərinə 2011-ci ilin yanvar ayında başlanılmışdı. Yolun ümumi uzunluğu 9,2 kilometrdir. Prospekt boyunca 5 müxtəlif səviyyəli yol qovşağı, 4 yerüstü, 2 yeraltı piyada keçidi və hər bir istiqamət üzrə 5 olmaqla 10 cərgəli avtomobil yolundan ibarətdir. Bu da nəqliyyat vasitələrinin Ziya Bünyadov prospekti boyunca Böyük Şor dairəsi və 20 yanvar dairəsi istiqamətində maniyəsiz, sürətli hərəkətini təmin edir. 2014-cü ilin dekabr ayının 23-də Cənab Prezident İlham Əliyevin iştirakı ilə Ziya Bünyadov prospektinin açılış mərasimi keçirilib. Birinci Avropa oyunlarında müəyyən edilmiş hərəkət marşrutuna əsasən Ziya Bünyadov prospektini Moskva prospekti ilə birləşdirən 20 yanvar dairəsində Nəqliyyat Nazirliyi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən nəqliyyat vasitələrinin rahat və maniyyəsiz hərəkəti üçün dairəyə girişlərdə yolun hərəkət hissəsi genişləndirilib. Moskva prospektində Şamaxinka adlanan ərazidən keçməklə dairəyə daxil olan yan yolda yaranan tıxacı aradan qaldırılması məqsədi ilə dairədə edilən dəyişiklikdən sonra sürücülər dairədə gözləmədən hərəkətlərinə davam edə bilirlər. Moskva prospekti Şamaxinka ərazisində də nəqliyyat vasitələrinin rahat və maniyyəsiz şəkildə hərəkəti üçün avtomobillərin hər iki istiqamətdən geri dönmələri məqsədi ilə əlavə yol hissələri inşa edilib. Ərazidə yolun hərəkət hissəsi genişləndirilib. We'll be right back.
İrəliyə hərəkət etməklə Biləcəri enişindən stend atıcılığı idman kompleksinə və Bakı dairəvi bir avtomobil yoluna nəqliyyat vasitələrinin rahat və maneəsiz hərəkətini təmin etmək üçün Nəqliyyat Nazirliyi Azəryol Servis Aç Səhmdar Cəmiyyəti tərəfindən beynəlxalq avtovağzala Biləcəri enişindən gedən təqribən 400 metrlik giriş yolu və dairə yenidən qurulub. Biləcəri enişindən dairəyə doğru olan mövcud 11 metr enində yol genişləndirilərək 22 metrə çatdırılıb. Ümumilikdə 16 min kvadrat metr əraziyə yeni asfalt beton örtüyü döşənib. Söz gedən ərazidə yol ayırıcıları inşa edilib, işıq dirəkləri quraşdırılıb, yol boyu səki daşları düzülüb, səkilərə tamet daşlar döşənib, abadlıq işləri aparılıb. Nəqliyyat Nazirliyi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil yolunun Avtovağzal dairəsi adlanan ərazisinin Bakı dairəvi bir avtomobil yoluna birləşdirilməsi məqsədi ilə yeni yolda inşa edilib. İnşasına 2014-cü ilin sentyabr ayında başlanılan, 2015-ci ilin may ayında təmir tikinti işləri yekunlaşan yolun ümumi uzunluğu 1070 metrdir. Yolun körpəyə qədər 618,7 metrlik hissəsinin eni 22 metrdir və 4 hərəkət zolağından ibarətdir. 15 aşırımdan ibarət körpünün uzunluğu 451,3 metr, eni isə 13 metrdir. Yol kənarlarında 2,5 metr enində səki salınıb, 1 metr enində ayrıcı zolaqlar qurulub. Ümumilikdə 10 min kvadrat metr sahəyə asfalt beton örtüyü döşənib. Birinci Avropa oyunları zamanı istifadə ediləcək idman arenalarından biri stent atıcılığı idman kompleksidir. Bu məqsədlə kompleksə gedən yeni yol inşa edilir. Stent atıcılığı idman kompleksinə gedən yolun uzunluğu 1354,5 metr, eni isə 21,5 metrdir. İnşasına 2014-cü ilin iyun ayında başlanılan yolda təmir tikinti işləri 2015-ci ilin may ayında bitib. Mayın 19-da Prezident İlham Əliyev beynəlxalq avtovağzal ərazisindən Bakı dairəvi yolunu birləşdirən yeni körpünün və stend atıcılığı kompleksinə gedən yolun açılışında iştirak edib. Birinci Avropa oyunlarında müəyyən edilmiş marşrutda istifadə edilən əsas yollardan biri də Bakı dairəvi bir avtomobil yoldur. Bu səbəbdən Nəqliyyat Nazirliyi Azəryol Servis Aşıq Səhmdar Cəmiyyəti tərəfindən Bakı dairəvi bir avtomobil yolunda təmir tikinti işləri həyata keçirilir. Yol tam yeni görkəmdə sürücülərin ixtiyarına verilir. Uzunluğu 13,7 kilometr olan Bakı dairəvi bir avtomobil yolunun Lökbatan dairəsi Biləcəri qəsəbəsi istiqamətində 3 hərəkət zolaqlı hissəsinin 181,5 min kvadrat metr sahəsi əsaslı təmir edilir. Təmir tikinti işləri zamanı yol yatağının deformasiyaya uğramış hissələri qazılaraq çıxarılıb, həmin hissələrdə yeni yol yatağı salınıb. Yolda 8 min kub metr torpaq işləri görülüb, təqribən 240 min kvadrat metr yeni asfalt beton örtüyü salınıb. Yolda zədələnmiş və əyilmiş əyri xətli tirlər yeniləri ilə əvəzlənib. Bundan başqa yol kənarlarında və ayrıcı zolaqların mümkün hissələrində abadlaşdırma və yaşıllaşdırma işləri həyata keçirilib. Ümumilikdə yolda 6 min ağac əkilib. Birinci Avropa oyunlarında müəyyən edilmiş marşrutda istifadə edilən əsas istiqamətlərdən biri də Bakı-Ələt yolunun 2-14-cü kilometrlik hissələridir. Yol üzərində BMX velosipedi yarışlarının keçiriləcəyi məkan velopark yerləşir. Veloparka gedən yollar, idman obyektinə giriş və çıxış yolları yarışların keçirilməsi üçün hazır vəziyyətə gətirilir. Bakı-Avropa oyunlarının keçiriləcəyi 18 yarış obyekti arasında yeni tikilənlərdən biri də su idman növlərinin keçiriləcəyi Bakı Su İdman Mərkəzidir.
Əsas yol şəbəkəsinin iki hərəkət istiqamətində istifadə ediləcək Bibi Heybət məscidi ilə Bakı Su İdman Mərkəzi arasında hərəkətin təhlükəsizliyini təmini və tənzimlənməsi məqsədi ilə 700 ədəd plastik su bariyerləri düzülüb və 150 ədəd istiqamətləndirici plastik konuslar asfalt beton örtüyü üzərində bərkidilib. Bakı Su İdman Mərkəzi ətrafında yeni yolların tikintisinə 2013-cü ilin aprel ayında başlanılıb. Burada 6,8 kilometr uzunluğunda müasir standartlara cavab verən yeni yollar salınıb. Yollar 4-6 zolaqlıdır. Bakı Su İdman Mərkəzinə gələn nəqliyyat vasitələrinin rahat və maneəsiz şəkildə hərəkəti üçün Bakı-Ələt avtomobil yoluna çıxan yeni yol hissəsi də inşa edilib. Bundan başqa, piyadaların Bakı Su İdman Mərkəzinə rahat şəkildə gəliş-gedişini təmin etmə məqsədi ilə yeni piyada keçidi də inşa olunub. Piyada keçidinin uzunluğu 100 metr, eni 8 metr, hündürlüyü isə 4 metrdir. Bakı-Ələt yolunun 2-14-cü kilometrli hissəsində Avropa oyunları zamanı istifadə olunacaq daha 2 idman obyekti yerləşir. Bu, boks, qılıncı oynatma, karate, taekwondo, voleybol idman növləri üzrə yarışların keçiriləcəyi Bakı-Billur sarayı və əl oyunları idman sarayıdır. Hər iki obyektə gedən yollar idman arenalarına, giriş və çıxış yolları idmançıları, texniki heyəti və media yayım şirkəti nümayəndələrinə gətirəcək nəqliyyat vasitələrinin rahat və maneəsiz şəkildə hərəkəti üçün hazır vəziyyətə gətirilib. Birinci Avropa oyunlarının keçiriləcəyi idman arenaları sırasında Tofiq Bəhrəmov adına Respublika stadionu və Heydər Əliyev adına idman konsert kompleksi də var. Stadiona və idman konsert kompleksinə gedən yollar, idman obyektlərinin giriş-çıxış yolları yarışların keçirilməsi üçün tam hazır vəziyyətə gətirilir. İdmançıları, texniki heyəti və media yayım şirkəti nümayəndələrini söz gedən idman obyektlərinə gətirəcək nəqliyyat vasitələri üçün xüsusi meydançalar ayrılır. Avropa oyunlarının təcrübə bazasına gedən yeni yol inşa edilib. Yolun uzunluğu 6 kilometr olmaqla 2 hərəkət zolaqlıdır. Burada 29,7000 kvadrat metr sahəyə qalınlığı 25 sm asfalt beton örtüyü döşənib. Məşəl proqramına uyğun olaraq Suraxanı rayonunda yerləşən Atəşkax məbədinə gedən Səttar Bəhlulzadə və Əliyev küçələrinin təmiri aparılıb, uzunluğu 4,9 kilometr olan yolun 40,7000 kvadrat metr sahəsinə asfalt beton örtüyü döşənib. Məşəl proqramı çərçivəsində bütün Azərbaycanı gəzdirilən və Atəşkax məbədindən götürülən Azərbaycanın odunun hərəkət marşrutu üzrə də təmir işləri həyata keçirilir. Ümumi uzunluğu 47 kilometr olan əsas marşrut şəbəkəsinin oyunlara aid yol nişanları və oyunların loqosu əks olunan zolaqlar ilə təmin edilməsi istiqamətində bütün işlər başa çatdırılıb. Yarışların əsas yol şəbəkəsi boyu ümumilikdə 200 kilometr uzunluğunda sarı xətt 400 ədəd loqotip çəkilib. Cari ilin fevral-may ayları ərzində 1-ci Avropa oyunlarına hazırlıqla bağlı Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin tabeliyində olan idarə və müəssisələr tərəfindən ümumilikdə 439,5000 kvadrat metr sahəyə asfalt beton örtüyü döşənir. Ölkə başçısı Cənab İlham Əliyevin göstərişinə əsasən, Nəqliyyat Naziri Ziya Məmmədovun nəzarəti altında Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən 1-ci Avropa oyunlarında müəyyən edilmiş marşrut üzrə əsas yol şəbəkəsinin yaxşılaşdırılması istiqamətində kompleks tədbirlər vaxtında və yüksək keyfiyyətlə həyata keçirilərək yekunlaşdırılıb. Bir sözlə, 1-ci Avropa oyunlarında müəyyən edilmiş marşrut üzrə əsas yol şəbəkəsi oyunların keçirilməsi üçün tam hazır vəziyyətə gətirilir.